Salam, mən Ümid Abbaszadə. Sizə bu günləri qısa videolar seriyasında svetoforun siqnalları haqqında danışacağam. Ən sadə svetoforun siqnallarına necə əməl etmək lazımdır, onun haqqında danışacağam. Gəlin başlayaq. Deməli, svetoforun qırmızı rəngli işığının yanması hərəkəti qadağan edəcək. Qırmızı yanırsa bizim hərəkətimizə, yol ayrıcına girməyimizə icazə verilməyəcək. Həmçinin qırmızı rəngli işıq yanıb sönürsə, bu da hərəkəti qadağan edəcəkdir. Sonra yaşıl rəngli işığın yanması hərəkətimizə icazə verəcək. Yəni yaşıl yanırsa yol ayrıcına girə bilərik. Həmçinin yaşıl rəngli işığın yanması da, yanıb sönməsi də hərəkətimizə icazə verir. Və yaşıl işığın yanıb sönməsi o anlama gəlir ki, tezliklə yaşıl işıq bitəcək və əvəzinə qadağan siqnalı qırmızı, sarı işıq yanacaqdır. Yəni yaşılın yanıb sönməsi tezliklə yaşılın bitəcəyini bildirir. Amma faktik olaraq yaşıl işıq yanıb söndüyü anda girə bilərik yol ayrıcına. Sarı ışığın bir var yanması. Sarı ışıq yanırsa hərəkət qadağandır, yol ayrıcına girə bilmərik. Bir də sarı ışıqla bir yerdə qırmızı ışıq yanırsa, həmçinin bunda da hərəkət qadağandır. Bu sarı ışıqla sarı-qırmızı ışığın anlamı nədən ibarətdir? Bunlar bir növ ortada növbəti siqnalın gözləmək deməkdir. Yəni bizə sarı yanırsa, əvvəla qeyd edeyim ki, həmişə iki tərəfə sarı yanacaq, digər iki tərəfə isə sarı-qırmızı yanacaqdır. Kimlərə ki sarı yanırsa, 1-2 saniyə, 3 saniyə sonra qırmızı yanacaqdır. Kimlərə ki sarı-qırmızı yanırsa, həmin tərəfdə olanlara tezliklə yaşıl yanacağını xəbərdar edir. Yəni bu sarı ışıq, sarı-qırmızı bir növ növbəti siqnala keçmənin xəbərdar edicisidir. Və hər ikisində də dayanıb dört bir tərəfin maşınları, piyadaları gözləyir, görək kimlərə yaşıl yanacaq, kimlərə qırmızı yanacaq. Amma faktik olaraq bu sarı, sarı-qırmızı yanarkən yol ayrıcına girməyimizə icazə verilməyəcək. Bir də var sarı ışığın yanıb sönməyi. Davamlı sürətdə sarı ışıq yanıb sönür, yəni dört bir tərəfin svetoforu da. İndi məsələn iki tərəfdə svetofor varsa, üç tərəfli yol ayrıcısı. İki tərəfin svetoforu, indi məsələn burada dört bir tərəfin svetoforu da sarı yanıb sönürsə, bu anlama gəlir ki, hərəkət qadağan edilmir. Hərəkətə icazə verilir. Və bu yol ayrıcı nizamlanan yol ayrıcı deyil. Nizamlanan odur ki, yəni svetoforla tənzimlənən yol ayrıcı olmayacaq. Yəni burada svetofor öz qüvvəsini itirəcək. Biz burada svetofora baxmayacaq. Burada artıq üstünlük nişanları, yəni baş yol, ikinci dərəcəli yol nişanı varsa ona baxacaq. Yoxdursa adi maşınlar sağına yol vermə qaydasına əsasən keçəcəklər. Yəni sarı ışığın yanıb sönməyi o anlama gəlir ki, bir növ svetoforu off rejiminə qoyuruq. Svetoforu söndürürük, yəni svetofor baxmırıq. Bu zaman adi üstünlük nişanları, sağa yol vermə qaydası, yəni nizamlanmayan yol ayrıcı olacaq. Dinlədiyiniz üçün təşəkkürlər.